Salam, hörmətli izləyicilər. Sizi salamlayıram. Uzun müddətdir mənim videom çıxmamışdı. İndi belə bir halla üzləşdiyimə görə məcbur oldum ki sizə bəzi şeylərdə məlumat verim. Hoş görüş sizləri. Bilirsiniz, bu binanın fundamentini bu dərinliyində biz niyə qazmışıq? Gördüyünüz kimi hardasa 4 metr yarım 5 metrə qədər dərinlik qazmışıq. Bu ona görə elədi ki, deməli e, sizə kimdirsə ki, bu bina xası ki biz tikəcəyik. Bu birisi binaya demək olar ki, pitişi bir temperaturlu şov olacaq da, temperatur məsafəsi olacaq arada bir 5 sant, 10 sant ə bitişik əlavə tikilidir. Əlavə tikilini kimsə sizə desə ki, hansı ev tikən, evinizi tikəndə ya bir e, binanın böyürəndə bir əlavə tikili ona bitişik tikmək istəsəniz, kim ki desə ki, 50 sm, 60 sm, qaz, balaca bir mərtəbə binadır, heç bir şey olmaz, ona inanmayın. Deməli, siz əlavə tikilini o hazır mövcud binanın, mövcud binanın həm fundamentin altına can qazmalısınız. Ona görə ki, bax bu binanı ki, hansı ki tikiblər vaxtıyla, bu binanı tikəndə onun dörd dövrəsini əlbəttə ki, qazıblar, 1-2 metr, 2 metr yarım məsafə əlavə yerdə buna e, maililik veriblər ki, torpaq axmasın və burada bu binanı inşa ediblər və sonra doldurublar bunun dibini. Bu deməkdir ki, Deməli biz siz əgər burdan yuxarıdan bir 50-60 santimetr yuxarıdan aşağı əlsəydiz, bunun altında tökmə torpaq ola bilərdi. O tökmə torpağın içində indi sizə göstərdiyim, bax, baxın, indi qazıb çıxarmışıq beton bloklar, e, avtomobil təkəri, hər bir şey ola bilər və sabah həmin bina böyük fəsadlar yarada bilər. Ona görə biz bunu tam e, mövcud binanın fundamentinin altına qədər qazdıq altına qədər qazıb orada dayanmaq lazımdı ki, oradan aşağı artıq düşmək ehtiyacı yoxdur. Oroj artıq eee ana qrupdur. Hansı ki, əsirlərdir, möhkəm bək qrupdur. Orda möhkəmlənib, bəşkənib durub. Bərkiyib durub orada. Bəli, sizə verəcəyim bu qısa məlumat bu idi. Gələn görüşlərədək.